Müasir dünya göründüyü qədər sadə və asan deyil. Həyat kitaba bənziyir. Bəzi bölümlər qəmli, bəziləri sevincli. Amma hekayəni tam olaraq danışmaq üçün bu bölümlərin hamısının olması vacibdir. Əgər sən öz vaxtını dəyərləndirmirsənsə, başqaları da bunu sənə qarşı etməyəcək. Ən güclü insanlar gücünü hamıya nümayiş etdirənlər yox. Bizim xəbərimiz belə olmayan döyüşlərdə savaşanlardır. Bugün hiss etdiyin ağrı, sabah hiss edəcəyin güc olacaq. Öz həyat hekayəni yazdıqda, qələmi başqa birinin əlində tutmasına imkan vermə. Özünü bağışlamağı bacar. Biz hamımız insanıq və biz hamımız səhv edirik. Zaman həyatdakı hər şeyi sağaldır. Ona görə də sadəcə buna vaxt ver. Bəzən sən qalib gəlirsən, bəzənsə yeni nəyisə öyrənirsən. Bağışlanmaq başqa insan üçün deyil, sənin daxili sakitliyin üçün vacibdir. Həyat bizi zəif yerlərimizi tapmaq üçün sınamır. Əksinə, bununla biz güclü tərəflərimizi görürük. Bəzən sənə nədənsə imtina etmək lazım olacaq. Daha yaxşısına yer saxlamaq üçün. Heç vaxt sənə qarşı hörmətsizliyə imkan vermə. Hətta bunu özün-özünə etsən də. Sənin haqqında başqalarının düşündüyünün sənə heç bir aidiyyatı yoxdur. Yaxşılıq bir dildir, hansını ki karlar eşidir və körlar görür. Narahatlıq hissi yelləncək kimidir. O sənə nə eləsə məşğul olmağa şərait yaradır, amma sənə heç nəyə gətirib çıxarmır. Sən həyatında yeni bölümə keçə bilmərsən, əgər daima köhnə səhifələri yenidən oxuyursansa. Ancaq ayağının altına baxırsansa, sən heç vaxt göy qurşağını görə bilmərsən. Dünyadakı ən dəyərli məzənnə pul deyil, vaxtdır. Ona görə onu ağıl ilə xərclə. Heç vaxt ideal anı gözləmə, elə indi başla və bu anı ideallaşdır. Özünə və öz gücünə inan, o zaman hər şey öz yerinə oturacaq. Heç vaxt yeni nəyisə yoxlamağa və risk etməkdən çəkinmə. Həyat daimi qorxu içində yaşamaq üçün çox qısadır. Həyatı boyu səhvi yalnız o adam etmir ki, hansı ki ümumiyyətlə heç nə etmir. Sən küləyin istiqamətini dəyişə bilmərsən, amma yelkənləri elə ayarlaya bilərsən ki, istədiyin nöqtəyə çatasan. Sən öz keçmişini dəyişə bilmərsən, amma keçmişdən dərs çıxarıb öz gələcəyini qura bilərsən. Lazımsız şeylərin arxasınca qaçmağı dayandırdıqda, sənə hər şeydən vacib olan şeylər sənə çatır. Həyatda sənin gedə biləcəyin heç bir qısa yol yoxdur. Özgüvəni əldə etməyin ən gözəl yolu, ən qorxduğun şeyi etməkdir. Həyatda uğura birbaşa aparan heç bir lift yoxdur. Sənə pilləkənlə, pillə-pillə qalxmaq lazım olacaq. Ən böyük risk heç vaxt risk etməməkdir. Sən yalnız özün qaldırdığın hasarlarla məhdudsan.